Qadınların bədənini nə qədər yaxşı tanısanız, yataqda unudulmayan adam olmağa da o qədər yaxın olarsınız. Qadınların bədəninin bəzi bölgələri daha tez təhrik olmağa meyillidir. Bunu bilən kişilər hər bir qadına yataqda həz verməyi bacarırlar. Unutmayın ki, bir qadını xoşbəxt etsəniz, o sizdən başqasına baxmayacaq, əsla xəyanətə uğramayacaq və daim seviləcəksiniz. Bunun üçün romantik, səbirli, anlayışlı olmaqla yanaşı, yataqda keçirdiyiniz saatlarında da önəmi var. Dostlar, videoya keçməzdən öncə bu tərz videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Zeytun TV sizə qadının yataqda daha çox həz almasına səbəb olan bölgələri təqdim edir. Beyin. Bəli, nə qədər qəribə gəlsə də, qadın seksdən zövq almağa ilk öncə beyinlə qərar verir. Ona görə də partnyorunuzla sekslə məşğul olmaq istədiyiniz vaxt baxımlı olmağa diqqət edin. Əks halda o özünü seksə hazır hiss etməyəcək. Həmçinin şəhvətli baxışlar seksə dəvət edən romantik cümlələrlə də qadını yataq otağına getməyə razı sala bilərsiniz. Saçlar. Qadınların çoxu saçlarına toxunulmasından həzz alır. Onun saçlarına oxşayın, qoxulayın. Bütün bunlar qadının seksdən daha çox zövq almasına səbəb olacaq. Boyun. Qadınlar boyunlarının öpülməsindən inanılmaz dərəcədə zövq alırlar. Sevişmə zamanı yavaş-yavaş boyundan öpərək, qulaqlara keçmək qadını orqazma hazırlayır. Bu zaman ehtiyatlı olun və iz qalmayacaq şəkildə öpün. Kürək. Bəlkə də kişilərin çoxunun xəbəri belə yoxdur ki, qadınlar kürəklərinin öpülməsini çox xoşlayırlar. Qadının ən çox təhrik olduğu bölgələrdən biri də kürəkdir. Əvvəlcə onu masaj edin, daha sonra yavaşca öpün. Dodaqlar. Dodaqlardan zövq alındığını bilməyən yoxdur. Ancaq qadınlar sadəcə öpüşməkdən deyil, həm də dodaqlarına barmaqlarınızla toxunub sus işarəsi verməyinizdən zövq alırlar. Sinə. Sinə qadınların ən çox zövq aldığı nahiyələrdən biridir. Kişilər də qadın sinəsinə toxunmaqdan zövq aldıqları üçün bu mövzuda anlaşırlar. Omba. Kişilərin qadın bədənində ən çox diqqətini çəkən bölgə bəlkə də ombadır. İri sinəli və ombalı qadın bütün kişilərin xəyallarında yer alır. Elə qadınlar da ombalarına toxunulmasını çox xoşlayırlar. Partnyorunuzun yataqda zövq alması üçün bu nöqtələrə toxunmağı unutmayın. Belə dostlar, bir videonun da sonuna gəldi. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənə dək. Salamat qalın.